Lakin qəzəl janrı onun yaradıcılığında xüsusi yer tutur. Könül gerçi eşarı çox rəsm var. Qəzəl rəsmin et cümlədən ixtiyar. Qəzəldəki məşhuri dövran ola. Oxumaq da, yazmaq da asan ola. Füzuli qəzəlinin əsas mövzusu məhəbbətdir, eşqdir. Şair yaradıcılığının başlıca xüsusiyyətini belə anlatmışdır. Məndən Füzuli istəmə əşar-ı mətüzəm. Mən aşiqəm, həmişə sözüm aşiqanədir. Lakin Füzulidəki bu məhəbbət çox çalarlıdır. O eşqi, məhəbbəti dar çərçivədə başa düşmür. Onun məhəbbəti ülvi və müqəddəs bir məhəbbətdir. O məhəbbətin mənəvi qüdrətini belə göstərir. Məhəbbət aşiqlərin həyat yolunu işıqlandıran bir qüvvədir. Məhəbbət aləmi bərabərlik, birlik aləmidir. Orada sultanla gəda eyni hüquqa malikdir. Şair kainatda insandan müqəddəs bir varlıq tanımır. O insan gözəlliklərini hər şeydən üstün tutur. Təbiətin bütün gözəlliklərinin insan qarşısında solğun göründüyünü qeyd edir. Qansı insan gülbünü sərv-i xuramanınca var. Qansı gülbün üzrə qönçə ləli xəndanınca var. Füzuli insanı dərin məhəbbətlə sevən aşiq sənətkardır. Onun bu məhəbbəti çox təmiz, səmimi və yüksəkdir. Bu məhəbbət insanı nəcibləşdirən, onda sədaqət, səmimiyyət, vəfa, fədakarlıq kimi yüksək insanı hisslər tərbiyə edən bir məhəbbətdir. Şairin poeziyasındakı məhəbbət azadlıq tələbləri ilə üzvü surətdə bağlıdır. Füzuli qəlb aləmində, məhəbbət aləmində azadlıq tələb etdiyi kimi, yeri düşdükcə azadlığın böyük nemət olduğunu həsrətlə söyləyir. Ey Füzuli, nə gözəldir sözü azadəliyin? Hanı bir sərvi bu aləmdəki, vardır səməri. Bu misralardakı azadlıq həsrəti şairin bütün qəzəllərində azad məhəbbət, azad həyat meylinin qüvvətli olduğunu göstərir. Füzuli hər zaman yaxın şərq ədəbiyyatında azadlıq rəmzi olan sərv ifadəsindən istifadə edir. Lakin sərv ağacının meyvəsi olmadığı kimi azadlıq arzuları da meyvə vermir. Orta əsrin ağır, sıxıcı həyatının şəriət qanunlarını, insan azadlığını zəncirləyən buxovları qırmaq iqtidarına malik olmayan Füzuli azadlığı məhəbbət aləmində, könül aləmində tapır. Burada bərabərlik aləmi adlandırdığı eşq fəzasında insanın xoşbəxt olacağını təsəvvür edir. Hər könül özünə bir padişahdır. Hər kəs öz daxili aləmini sultanlardan, şahlardan üstün tutur fikri ilə yaşayan sənətkar, şərq aləmində eşqin ən sadiq və məşhur surətləri olan Məcnundan, Fərhaddan, Vamiqdən belə özünü üstün tutur. Məndə Məcnundan Füzun aşiqlik istedadı var. Aşiq sadiq mənəm, Məcnunun ancaq adı var. Nə ola qan tökməkdə mahir olsa, çeşmin mərdümü nütfəyi qabil dürür, qəmzən kimi ustadı var. Qıl təfaxür kim, sənin həm var mən tək aşiqin. Leylinin Məcnunu, Şirinin gər Fərhadı var. Əhli təmkinəm məni bənzətmə ey gülbülbülə. Dərdə yox səbri onun, hər ləhsə məni fəryadı var. Öylə bədhaləm ki, əhvalım görəndə şad olur. Hər kimin kim dövr cövründən dili naşadı var. Gəzmə, ey könlüm quşu qafil, fəzayı eşqidə.
Kim bu səhranın güzərgahlarda çox səyyadı var. Ey Füzuli, eşq mənin, qılma nasihdən qəbul, əql tədbiridir ol, sanma ki bir bünyadı var. Füzulinin aşıqanı qəzəllərindəki nakamlıq, uğursuzluq, kədər, ah, nalə, insanın öz idealına sədaqətinin rəmzidir. Şair qəzəl janrının xüsusiyyətlərinə əməl edərək dövrün insana düşmən olduğunu, insanların baxış və görüşlərindəki şikəstliyi, nakam, uğursuz, lakin odlu və əbədi bir sevgi, həsrət, dərd, qəm şəklində qələmə alır. Qeyd etmək lazımdır ki, orta əsrlər gerçəkliyi və gözəlliyinin romantik ifadəsi olan Məni candan usandırdı qəzəli, Füzuli duhasının nadir incilərindəndir. Qəzəl aşiqin güclü şikayətləri ilə başlayır. Buradakı təzadlar, mübaliğələr, suallar, məntiqi dəlillər şairin mövcud həyatdan son dərəcə narazı olduğunu bildirir. Sevən, ancaq öz istəyinə qovuşmayıb, acı günlər keçirən, ovqatı pozulan insanın nalələri yeri göyü yandırır, lakin onun balaca murad şamı yanmır. Başqa sözlə, mövcud həyatda insanın kədəri, dərdi, qəmi 9 qat göylərə yanğın salmaq dərəcəsində çoxdursa, onu sevindirə bilən, onun muradı olan bir şam belə yanmır. Məni candan usandırdı, cəfadən yar usanmazmı? Fələklər yandı ahimdən, muradım şəmi yanmazmı? Əziz dinləyicilər, bizə ayrılan vaxt sona yetdiyi üçün mövzumuzu gələn yayımda davam etdirəcəyik. Hələlik, sağ olun.